Hər kəsə salam. Bu gün Telegram-da BotFather-dən istifadə edib bot yaratmağı göstərəcəm. / işarəsi qoyub new bot seçirik. Və sonra biz botun adını daxil etməliyik. Botun adı istənilən formada və formatda yazıla bilər. Hətta Azərbaycan hərflərindən istifadə edə bilərik. Mən böyük hərflə ümumiyyətlə kanalımın adına uyğun olaraq IT Qaqaq adını bota vermək istəyirəm. Bunun üçün sadəcə IT bir dənə aralıq qaqaş hətta şnı Azərbaycan dilində ş hərfi kimi yaza bilərəm. Yazıram. Sonra enter işarəsini basıb botun username-in yazmalıyam. Botun username-i istənilən formatda ola bilər. Adına uyğun olması məntiqzədir. Sonda sadəcə bot və ya altdan xətt bot yaza bilərik. Ekranda gördüyünüz kimi Yazdıqdan sonra enteri seçib enteri basıb biz token aldədəcəyik. Aldətdiyimiz token gələcəkdə botu idarə etmək üçün istifadə olunacaq. Ona görə qayd olunur ki, onu təhliksiz yerdə saxlayaq. Yəni digərləri bu tokeni bilməsin. Çünki bu tokeni bildikdə bizim botu idarə edə biləcəklər. Tokeni dəyişmək olur. Ona görə mən bu videoda olan tokeni gələcəkdə dəyişəcəm. Diqqətiniz üçün təşəkkür edirəm.